qanun icazə verir. Cənab prezidentin sərəncamı var ki, qaçqınlar müvəqqəti qalır yerində. O 4 çot da siz Xocalı sakinləri bir nəfər sizə demiş ki, gəlin çıxın. Amma sizə də deyirlər çıxmalısınız. Ona görə ki, o status yoxdur sizdə. İndi bura pul verməyin. Pul verməyin. Kanalımıza müraciət edən Ceyhun Babayev və Xocalı sakini olan Elmira Qədirova bildirirlər ki, onlar illər öncə Binəqədi rayon ərazisindən torpaq sahəsi alaraq ev tikiblər. Daha sonra sözü gedən torpağın sahibi ortaya çıxıb və məhkəməyə müraciət edib. Məhkəmə isə bu iddianı təmin edərək işi icraata göndərib. Hazırda Binəqədi rayon icra şöbəsi vətəndaşlardan evin boşaldılması və sökülməsini tələb edir. Gedəcək başqa bir yeri olmayan şəxslər aidiyyatı qurumlardan kömək istəyir. Təfərrüatlar video reportajda. Mən deyirəm dəfələrlə. O mənə deyir ki, mənim pulum yoxdur indi. Mən nə pulum yoxdur indi. Mənə deyir ki, 2 aydır gedir, 3 aydır. Mən sizə deyim də, yoxdur. Deyirəm gec gedək ki, dövlətin notariat qeydi var. Orada bir müqavilə imzalayaq ki, mən bu evdən çıxdım, sən mənə indi belə sübut eləyə bilmirsən 45 min almışsan. Düzdür? Niyə sübut eləyə bilmirsən? Mənim borcum hüquqşünas kimi sizi yəni hüquqi bir məsləhət də verə bilərəm. Əgər doğrudan siz ona 45 min vermişsə, o da etiraf edirsə, yaxınlaşın, üzr istəyirəm, ikinci bir yerdə dövlət notariat kontoruna o etiraf eləsin, siz də onun yazılı alın, doğrudan da bilsin ki, siz 45 min manat pul vermişsiniz. Gələcəkdə mübahisə olar, o etirə qeydini, yəni notariatın qeydini məhkəmədə mübahisə eləndirib ala bilərsiniz. Ama onun pulu var verir. Sözlə, söz heç yəni. Bu görsün, dövlət adından çıxarmış qərar var. Gəlirsən bu qərarın icrası məcburdur. Konstitusiyamızda da yazılıb 129-cu maddə. Dövlət demir ki, ofisinin başını kəs. Deyir ofisinin başını kəs. Problem odur ki, qardaş, 2010-da ev almışam bələdiyyə sənəti ilə. Novruzla Nərminə. Novruzla Nərminə. 11 ildir burada yaşayıram. Əmlak verirsiz, torpaq verirsiz, su, qazı hamısı mənim adımdadır. 11 ildən də sonra İcraçı nümayəndəki qarşı tərəfin vəkili ilə gəlirsiniz, siz evdən çıxarırsınız. Deyirəm, nə əsasında? Deyir ki, məhkəmənin qərarı var. Deyir, mən də deyirəm, məhkəmənin qərarı var, deyəndə ki, mən pul verib almışam. Məni də arladı bunlar. 2009-da əgər məhkəmənin qərar veribsə, bələdiyyə mənə necə 2010-da sənət verə bilər? Heç üçün, məni arladı bunlar. 2 aydır, 3 aydır xəbər tutmuşum. Bizə nə bildiriş gəlib, nə heç nə, nə məhkəmədə iştirak eləmişim, nə heç nə, heç yerdə iştirak eləməmişim. Bu 2-3 ayda mənim bilmişəm ki, icraçı nümayəndəsi Müsalov Məhəmməd bizi çağırıb icraya ki, siz evdən çıxırsınız. Ayın 30-u gəlirik, evdən çıxırsınız. Gəldilər ayın 30-u, bizi zor tədbir elədilər, bizə şey yazdılar ki, sizə ayın 14-ünə kimi vaxt verin. İntizam, yoldaşıma da mənə də. Yəni, həqiqət qorxur gələ. Bugün üçün çıxmaq, çıxmaq üçün? Bugün üçün, yox, ayısa bir gün üçün çıxmaq üçün. Bu necədir? Mən cənab prezidenti məktub yazmışam, Meryem xanıma məktub yazmışam, baş prokurora məktub yazmışam, ailə məhkəmə məktub göndərmişəm. Bu necə ola bilir ki? Qanun harada yoxdur mən burada. Qarşılıqlı iddia vermişsiniz mi siz? Qarşı, xeyr. Qarşı tərəfi məhkəmə verir. Biz indi danışmışıq ki, indi gəlib başa salmışıq, bir yola gətirik. Ancaq görürəm ki, bu yola gəlmir. Tələbləri nədir? Tələbi odur ki, məni buradan çıxartmaq istəyir. 2 aya, 3 aya mənə kirə pulu verəcək, məni başqa yerdə saxladıb. Mən tələbə odur ki, mənə pulumu versin, mən burada qalım istəmirəm ki, pulumu versin, 45 min manat pulu vermişəm. Pulumu versin, çıxın. Pulu kim verməlidir? Norquz və Nərminə. Özüm belimi quşarım, dedim, balamı, balaları saxlayacaq. Biz də gəldik, bizi gətdilər, ona gəldik, köçdük, gəldik Bakıya. Bakıda da oradan haftalan da iş olmadı. Bakıda da nə bilim, onun bunun evində süpürgəçiliyə eləyə, hambalçılıq eləyə. Bu 4 uşağı, birinci qrup əlil gəlini saxlayırdım. Sonra mənim qardaşım da burada olurdu. Bu mənə dedi ki, Elmira, buralar boş həyətdir, yer götürürlər. Nəysə gəldik, buradan mən 6 sot torpaq götdüm. Oradan da buradan 6 sot torpağı götdüm. Ev tikdim uşaqlarıma. O evə gücüm çatmadı tikmə, torpağın 2 sotu satdım.
Yani hemen bu söz gedən torpağı. Bu söz gedən torpağın nərmin vardı. Sattım ona, evimi düzəltdim, yetimlərimi yığdım içinə. İndi də məni o vaxtdan indiyənə İbrahimov İbrahim, İbrahimov Kərim, Kərim bu saatı polis rəisidir. Mavinidir, rəisi mavinidir. Nə bilim onun yoldaşı Tamirlan xanım. Mənim bir sürü balalarla, bir sürü yetimdən məni rahatlaşdım onlar. Onlar da veriblər icraçı Məhəmməd vardı. Məhəmməd sonra iş qaldı bizim üstümüzdəkin. Hə, sizin deyil, sənin budur, odur. İndi sizdən artıq dərəcədə, hörmətli prezidentimizdən mənim 1969-cu ildə yoldaşım polis istəyir, Ramil Subovla. Orada ermənilər onu da qətlə yetirir. Mənim o vaxt 19 yaşım vardı. 19 yaşından indiyənə balalarımın bir qızım vardı 2 yaşında, rəhmətə gedən oğlum 1 yaşındaydı. Məni bağışlayın, biri də dünyaya gəlməmişdi. O vaxtdan mən otdum, saçımın birini ağ, birini qara, Xocalıda, Xocalıda ermənilər bizdən aldı evimi. Biz elədi qaşqın. Qaşqın da gələndən sonra gəlinimin raket bayaq dedim, gözü tutulmuşdu, oğlum götü, hamı bilir ki, bütün Azərbaycan xalqı, MVD işçiləri, qospitalının işçiləri, hamı bildi ki, bu Xocalıdan bu saatda ismi həkim vardı, ona malicə eləyirdi. O da 4 ildir rəhmətə gedib. Mənim oğlum da onu götü, getirsək Rusiyada malicə eləyir, orada Qarabağ ermənilərlə dalaşdı, onun da sənət əlimizdə vardı, ermənilər onu qətlə yetirdi. İndi mənim 73 yaşım var. 69-dan indiyənə 19 yaşım tamam deyirdi qadamım. Mən atası bala sağlayıram, anası bala sağlayıram. Mən bu yetimlərə kümat kimişəm. Məni nə qədər incidərlər. Və kimsə harada bir yetim sağlayan da buna hörmət edirlər. Bizim icraçılarımız var. Desin bu arvad bir yerə qapımızı döyüb bizdən bir kömək istəyir. 4 dənə uşağı, böyüyü 7 yaşındaydı, balacası 2 yaşında. Saxlamışam, yekəltmişəm. İndi mənə deyirlər, sənin rayonda evin var. Ağcakətdə ev veriblər, yetimin birinə veriblər. Birini göndərmişəm, orada olur. Mən danılıram, amma burada da 2 qardaş üst-üstə olur, 2 gəlin bir evdə. Nə bilim, sizə qurban olum. Hörmətli prezidentimizdən artıq dərəcədə xahiş edirəm. Mənim səsimə səs versin. Mən babayım Zülfiyə, Həmid qızı. Yaşayıram bu evdə. 11 ildir bu evdə yaşayırıq biz. Kommunal nömrələri veririk. İşıq, qaz, telefon. Hər şey bizim adımıza. Aha, bəlkə. Yəni, burada biz ucu neçə illərdir yaşayırıq. İndi 11 il yaşayandan sonra gəlib bizə deyirlər ki, yəni buranın güvəkin torpağın yəsi var. Və biz buranı boşaltmalıyıq, öz hesabımıza da evi sökməliyik. Amma ona baxmayaraq ki, özümü sökməliyik bu evi. Yəni ki, ayın 30-u, sentyabrın 30-unda Müsəlimov Məhəmməd və Seyidov İkram gəldilər bura və həyətdə çəkiliş apara-apara bizdən tələb elədilər. Yəni, icra vərəqəsini bizə oxudular. Sonra evə keçərək, evə keçdi və evə keçəndən sonra başladılar bizə hələdə qorxu gəlməyə. Mən mənəvi stres yaşadım. Mənəvi stres yaşayandan sonra da, ondan sonra da belə bir ki, həmin oradələrdə bir iki gün özümü çox hiss elədim. Başım fırandı, yıxıldım. Ona görə bax, belə bu vəziyyətə düşmüşəm. İndi bu, həmin ondan sonra o mənəvi stres evdə yaşadandan sonra, sonra çölə çıxıb təzən bizə intizam yazdırdıqlar ki, yəni 14-ü biz öz xoşumuzdan çıxacaq. Mən, biz də cənab prezidentə, vitse prezidentə müraciət eləmişik ki, yəni bu iş araşdırılsın və ədalət öz yerini tapsın. Çünki elə şübhələnirik ki, onların heç böyle, yəni ilkin sənət, bələdiyyə sənəti düzgün deyil və məhkəmə qərarları düz çıxmayır. Bir dəfə apellyasiyada bizim məsələmiz, yəni rədd olunur, bizim iddiamız. Bizi tərəf kimi qəbul edənlər. Mən çox xahiş edirəm ki, bizi tərəf kimi qəbul edənlər. Tərəf kimi kimi görürlər? Tərəf kimi görürlər bu, bu 6 sotdur. 6 sotu bölüblər. 2 sot bizdədir, 4 sot. O 4 sotda yaşayan Xocalı qaçqınlar və bizə satmamışdan qabaq 2 sotda yaşayan Nərmin xanım. Nərmin xanım da 2009-da bilə-biləkən, yəni bura bir qərar çıxıbdı. 2010-da bizə satıb bu, 45 min müqabilində satıb bizə. İndi çox acınacaqlı vəziyyətdəyik. Çox pis vəziyyətdəyik, getmək yerimiz yoxdur, bizi çıxardırlar. Bizə təzik göstərirlər, bizə yazdırırlar, bizə təzik. Bu gündə bak gəlməlidirlər, bildilər ki, yəni biz çıxmayacaq, bizə, yəni nəsə də bizə, biz nəsə də itiraz edəcəyik. Bak gecikdirirlər, hələn də gəlmirlər. Yəni bilmək, çox pis vəziyyətdəyik, biz deyirik ki, dövlət
bu, yani bu işe həlləlsin, yani bizə baxsınlar. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.